Allah dünyadan gedən mömin möminəni, haqqı boynumuzda olanları bu cümənin günündə rəhmətləsin. Dünyadan gedən alimlərimizə rəhmətləsin və bildiyiniz kimi Azərbaycan dini cəmiyyətinə, yox biraz da böyütsək məsələni Azərbaycan xalqına dünyada Əhləbeyt sevərlərə dünən ağır bir itki üz verdi. Cəvan yaşlarında Azərbaycanda bir mənəvi bir boşluq yaranan zaman, yəni hələ dini söhbətlər ümumiylə Sovet hökumətinin əlindən təzə cəmiyyət çıxmışdı. Tə, dini söhbətlər məscidlərdə və yas məclislərində olan zaman, bazarlara, küçələrə, maşınlara oturan zaman bir bərəkətli səs eşidirdik, cəvan səs eşidirdik. Allah rəhmət eləsin bu Hacı Şahin Həsənli idi. Ruh şad olsun inşallah. Və o bir əslində məktəb bir xətt qoydu ki, dinin Məhəmməd Ali Məhəmmədin təbliğatı artıq məscidlərdən və yas məclislərindən çölə çıxmaqda bir navatorluq elədi. Yeni bir lahiyə banısı oldu əslində. Və bu neçə il kiçik bir məsciddə, Məşaddadaş məscidində o balaca məsciddən səsi dünyanın hər yerinə yayıldı. Iı, o bir də nə bir sıra yeniliklər elədi o mənadakı o hətta Azərbaycan da ola bilərdi dünyada və Azərbaycanda dini bir Sovet hökumətindən üzübi yana dini bir xürafət və mövhumat kimi təqdimat təqdim eləmək istəyəndə hacının zəhmətlərindən biri oldu ki dini mövhumat və xürafətdən yox Həqiqət prizmasından təqdim eləyə bildi, elhamdülillah rəbbil aləmin, efirlərdə, dünyada, konfranslarda bir sima yarandı, hətta Azərbaycan dini cəmiyyətinin üzdə olan bir siması yarandı və Şiəni dünyaya, beləcə də Azərbaycan səhnəsində Şiəni zərərsiz bir cəmiyyət olaraq tanıtdırdı bu zəhmətləri. Çox haیف olsun ki, ölümündən sonra biz bunları görürük. Əsər qoyub gedib, Allah ruhun şad eləsin. Və o zaman ki Azərbaycanə dini cərəyanlar, xüsusən Vəhabi bizim ayaq açmışdı. Bizim auditoriyamız azdı, amma hacının başına yığıldı cemaat. O İlçi o boşluqda başladığına görə və elmlə, məntiqlə izahları olduğuna görə Allah ruhun şad eləsin, bir daha Məhəmməd ali Məhəmmədin ayrılmasın. Cavanlarımızı başına topladı və Əhli Beyt Əlihissalamın xəttindən əksər cəvanlarımızı qoymadı kənara çıxsın. Və mən bir daha burdan mənbərdən Azərbaycan xalqına təşəkkür eləyirəm. Dünənki izdihama və dəfən mərasiminə görə bu Azərbaycan xalqının ruhaniyinə və dininə verdiyi dəyəri dünən gördük biz. Və dünən bir şey də gördük ki, Azərbaycan xalqı Əhli Beyt sevər xalqdır. O Bakının küçələrindən o Kubinka-dan ta Yasamala-ya qədər piyada izdiham, qoca kişi, qadın, uşaq qarışaraq ləbbeyk ya Hüseyn deməkləri Hacı Şahinin bugünkü cümə mövizəsin əslində dünən elədi və Azərbaycan xalqının dünyaya Əhli Beyt sevər olduğunu göstərdi. Bir ruhani olaraq əziz qardaşımızı itirməyimizi buradan etiraf el eləyirəm və ruhaniyyətə eləcə də möminlərə ağır itki üz verib. Amma cümə günüdür, yeri boşdur. Allah ruhun şad eləsin, Allah axirətini abad eləsin. Allahın hikmətindən sual olunmaz. Allah onu bizdən çox sevdi və inşallah cümə axşamı apardı cənnətinə qonaq Məhəmməd ali Məhəmmədlə və o onun yetirmələri bu sonuncu Qarabağ döyüşündə şəhidlərimizdir. Allah onu da şəhidlərdən ayrı salmadı. Mən misal üçün son olaraq hacı haqqında bir söz deyirəm. Bir mənbər bəsləməz, bir ömrü bir mənbərə səığışdırmaq. Allah rəhmət eləsin Şeyx Abbas Qumini. Şeyx Abbas Qumi elə bir zamanında alimlər yer kürəsində peyğəmbərlərin varisləridir. Kaş ki xalqımız o dünən o qədər bilməyə. Mən dönə-dönə burdan xalqımıza təşəkkür edirəm. Alimlərimizin, dəyərli şəxslərimizin, mənəvi dəyərlərimizin qadrin biləy həmişə ölməmiş yox, ölməmiş, öləndən sonra yox, daha doğrusu. Şeyx Abbas Qumi xəstə gəlirdi. Deyirdi, "Ağa, bir barmağı sal bu suya içim." İçirdi, şifa tapırdı. Məfatihül-Cinanı yazan kişi. Oğlu bir dəfə tutdu onun barmağını, dedi, "Ata, bu barmağında nə var ki, xəstə içir suyun, şifa tapır?" Dedi, "Bala, o qədər bu barmaq yazıb Allah buyurdu, peyğəmbər buyurdu, İmam Əli buyurdu, İmam Sadiq buyurdu, İmam Baqir buyurdu. Allah bu barmağa mükafatını verib, Allah verib. İndi xoş o şəxsin halına bir ömür mənbərlərdən Allah buyurdu, peyğəmbər buyurdu, İmam Sadiq buyurdu, İmam Kazım buyurdu, İmam Taqi, İmam Naqi buyurdu. Sözü bu ola: "A bona deyirlər, aşə sa'iden, mata sa'iden. Yaşadı xoşbəxt, öldü xoşbəxt." Ve bunu da dünyanınki defen gösterdi. Hacının ve dünyadan giden alemlerimizin ruhuna üç tane salavat rica edeyim. Allahümme salli ala Muhammed Allahumma salli ala محمد وآل محمد وعجل فرجه